27 yaşlı kişi bıçakla ticaret merkezinde adamlara hücum edib. Olay Lehistanın canıb şərqində baş verib. Bıçakla silahlanmış şəxsin hücumu nəticəsində yaralanlardan biri xəstəxanada dünyasını dəyişib. Şahidlərin sözlərinə görə ticaret mərkəzinin ziyarətçiləri və mühafizə xidməti onu dayandırmağa cəhd ediblər. Polis adının Konrad olduğu bildirilən şəxsi həbs edib. Hüquqi mühafizə orqanları qanlı hadisənin motivlərini araşdırır.